Siz Zəngilanda Qurultay Kongresi və restoranının salınmasını ironiyəli hazırda ən vacib təxirə salınmaz iş adlandırmışsınız. Qışqıran korrupsiyadan başqa sizcə bu idarəçilikdə daha nələri üzə çıxarmış olur? Sevinç xanım, əgər bu məlumat, yəni Zəngilanda böyük Kongres mərkəzinin tikilməsi haqqında məlumat rəsmi yayılmasaydı, adam düşünə bilərdi ki, bu yəqin ki, lətifədir, yumordur, lağlağıdır. Necə bunu təsəvvür eləmək olar ki, ölkənin bu qədər problemləri var, Zəngilana hələ heç kim köçürülməyib və Qarabağdan olan sakinlərə deyirlər ki, səbr eləyin, 2040-cı ilə qədər sizi qaytaracaq ora. Bircə deməli çatışmayan Zəngilanda beynəlxalq Kongres mərkəzinin tikilməsi deyil. Həm də söhbət burada Zəngilandan getmir. Fərq eləməz. Zəngilan olmasın, Laçın olsun, Gədəbəy olsun, Qazaq olsun, Saatlı olsun, Lerik olsun, Qusar olsun. Uzaq bir rayondan gedir söhbət ki, orada 2 hektar yarımlıq bir ərazini tutan beynəlxalq Kongres mərkəzi nəyə lazımdır? Bircə bu mu qalıb? Azərbaycanın çatışmayan təkcə budur mu? Sən bu adamlar deməli dünyasını dəyişirlər, onları torpağına qaytarmırsan. Onları torpağından məhrum eləyirsən, evlərini tikib vermirsən. Onlara lazım olan birinci nədir? Evləri olsun, məktəbləri olsun, xəstəxanaları olsun, infrastrukturları olsun, iş yerləri olsun, keçib orada yaşasınlar vətənlərində. Çünki axı yüz minlərlə Qarabağlı torpaq həsrəti ilə dünyasını dəyişib, baxın, or torpaqlardan didərgin düşmüş 700 min nəfər Qarabağlının 100 minləri, məndə dəqiq statistika yoxdur, amma 100 minlərlə insan torpaq həsrəti ilə dünyasını dəyişib. İndi də orta yaşlarda, ağıl yaşlarda olan insanlara deyirsən ki, yox, bizim belə tələsik köçməyə imkanımız yoxdur, oturun gözləyin, 2030, hələ 2040, o zamana da müəyyən bir hissənizi biz ora köçürəcəyik. Çünki sizin 620 kəndinizi biz artıq sayırıq, onları ləğv eləyirik. Torpaqlarınızı da əlinizdən alıb özümüzü əkəcəyik. Sizi də həmin o ucqar rayonlarda şəhərli düzəldəcəyik. Sizə orada bina tikib verəcəyik, bundan da sizinlə qurtardıq. İş yeriniz də olmayacaq, əkməyə torpağınız da olmayacaq, örüşünüz də olmayacaq, fermer təsərrüfatınız da olmayacaq, o işlərə biz baxacaq. Nə deməkdir bu? Bilirsiniz, adam bəzən düşünür ki, hakimiyyət öz adekvatlığını itirib. Yəni, adekvat düşüncənin məhsuludur mu bu? Sən 700 min qaçqının olan bir ölkədə başlamışam nədən? Aeroport tikintisindən. Yeri gəlmişsən, o böyük bir yaltaqlar ordusu yarışa girmişdilər. Hökumətdən də çox çalışırdılar o həmin o aeroportların tikintisini haqq qazandırmağa. Nə oldu? Onlar tikiliblər. İndi İlham Əliyevdən başqa kim uçur ora? Yük daşınır aeroportlara. Təbii ki, o yük daşımaq üçün sərfəli deyildir. Hansı müdafiə onun əhəmiyyəti ola bilər ki, o elə artilleriya belə məsafəsindədir sərhəddin? Hansı tərəfdən atılsa o aeroportları tutacaq. Orada deməli müdafiədən də söhbət gedə bilməz. Amma bizim 1 milyard dollardan artıq pulumuz gedib bu aeroportlara. Onu həmin o milyardla nələr eləmək olardı. İndi də başlayıb kongres mərkəzləri. 250 yerlik restoran. Deməli hər işi qutarıb Zəngilanın, başqa Qarabağ bölgələrinin. Qalıb ancaq orada demək beynəlxalq kongres mərkəzi və restoranlar şəbəkəsi, otellər şəbəkəsi tikmək. Bu artıq Azərbaycan insanının acılarına biganəlik, onu anlamamaq göstəricisidir, bilirsiniz? Əlbəttə ki, əsas motiv korrupsiyadır. Çünki bu böyük tikintilərdə böyük pullardan söhbət gedir. Ümumiyyətlə, Qarabağda nə tikirlərsə, infrastruktur işləri ki var orada, yoldur, tuneldir, dəmir yoludur, bütün bundan sonra digər infrastruktur işləri gələcək, onların hamısında böyük mənimsəmələrdən söhbət gedəcək. Və bu baxımdan əlbəttə əsas motiv korrupsiyadır ki, o qaranlıq, şəffaf olmayan tenderlərlə özlərinin yaratdığı şirkətlərə versinlər. Ciddi araşdıranda hamısı məlum olur ki, ya hakim ailəyə ya da onlara yaxın olan, ariqatlara məxsus olan şirkətlərdir. Orada oteli də, ticarət mərkəzlərini də, supermarketləri də tikənlər, evləri də tikənlər, şəhər salma ilə məşğul olanlar, infrastruktur layihəni həyata keçirənlər, hamısı bir ovuc adama məxsus. Hamısı. Və 6,6 milyard manat artıq mənimsənilib. Yəni, bu layihələrə xərclənib artıq. Onun nə qədər hissəsi yeyilib, nə qədər hissəsi həqiqətən layihələrə xərclənib, bir Allah bilir. Bizim imkanımız yoxdur onu araşdırmağa. Çünki artıq o azad edilmiş bölgələr sanki özəlləşdirilib. Onlar siyasi baxımdan da, iqtisadi baxımdan da ancaq hakim qruplaşmaya,
fayda verməlidirlər. Deməli, birinci motiv əlbəttə ki, bu korrupsiya motividir. Amma digər motivlər də var. Digər motiv ondan ibarətdir ki, Azərbaycan hakimiyyəti bilmir ki, nə ilə xalqın rəğbətini qazansın və Azərbaycan hakimiyyətinin insan inkişafının parametrləri ilə bağlı müasir təsəvvürü yoxdur. Yəni, inkişaf nədən ibarətdir? Onu təsəvvür eləyə bilmir Azərbaycan hakimiyyəti. Baxın, bütün dünyada, indi ən azı televiziyalara baxırsınız, internetdən xəbər tutursunuz, bütün dünyada hökumətlər nədən ötürü çalışırlar və inkişafın əsas parametrləri nədir? İlk növbədə təhsildir, savadlıqdır, səhiyyədir, keyfiyyətli tibbi xidmətin əlçatanlığıdır, uğurlu, düzgün, ədalətli sosial təminat sisteminin qurulmağıdır, iqtisadi inkişaf, rifahdır. İlk növbədə bundan gedir söhbətlər. Hökumətlər bundan ötürü çalışırlar. Hökumətlər nə ilə xalqın xoşuna gəlməyə çalışırlar? İqtisadi inkişafa nail olmaqla, sosial müdafiəni gücləndirməklə, dövlət tənzimləmələrini azaltmaqla, hakimiyyəti xalqa yaxınlaşdırmaqla, müasir elin tutumlu iqtisadiyyat yaratmaqla, rəqabət qabiliyyətli iqtisadiyyatı inkişaf etdirməklə, yüksək texnologiyaları iqtisadiyyatda tətbiq etməklə, xarici investisiyaları ölkəyə cəlb etməklə, bunlarla bir qayda olaraq çalışırlar ki, hökumətlər xalqın rəğmətini qazansınlar. Amma Azərbaycan hakimiyyəti bu məsələlərin hamısında fiyadadır. Azərbaycan hakimiyyətinin imkanı yoxdur ki, bu məsələlərlə xalqın rəğbətini qazansın. Ona görə də nəyə üst tutub? Bahalı, deməli, layihələr həyata keçirirlər, göz qamaşdıran binalar tikirlər və zahirən inkişaf görüntüsü yaradırlar. Zahiri inkişaf. Çox təəssüf ki, bax, bunu təəssüf hissilə deyəcəm, əziz həmvətənlər. Azərbaycan xalqının bir hissəsi də hökumətin bu siyasətinə zəmin yaradır. Nədir bu? Sizə ağrısından, acısından başqa heç bir faydası olmayan o böyük, bahalı tikintilərin qarşısında bir özünüzü belə sıxılmış kimi hiss edib buna inkişaf kimi baxanlarımız var aramızda. Bəli, bu var. Azərbaycanın kənd təsərrüfatı bütün sektorlar üzrə məhv edilib, bir-bir salalamıram mən. Hər il Azərbaycan 2,4 milyard dollar ərzaq almağa pul xərcləyir. Çünki bütün kənd təsərrüfatı sektorları hamısı ləğv olunub, demək olar ki, iflas edib. Amma götürüb kənd təsərrüfatı nazirliyinə saray kimi böyük bir gözəl bir bina tikiblər. Beləcə də digər, məsələn, Azərbaycanda içməli su tapılmır, suvarma suyu tapılmır, amma Azərsuya hər 5-6 ildən bir dəbdəbəli binalar tikirlər. Eləcə də digər dövlət şirkətləri, hansılar ki, öz vəzifəsini yerinə yetirə bilmir. Uşaq pulu verməyə pul tapılmır, amma Azalın 20 təyyarəsinin alınmasına 3,5 milyardlıq dövlət kreditləri ayrılır. Budur Azərbaycan hakimiyyətinin siyasəti. Və o cümlədən bütün başqa parametrlərə də biz baxsaq görəcəyik ki, Azərbaycan hakimiyyəti xalqa xidmət edə bilmədiyinə görə pulsuz və keyfiyyətli təhsil verə bilmir. Normal səhiyyə yox, dərmanlar qiymətindən 5-6 dəfə baha satılır, sosial müavinət sistemi yox, əlillər canına qıyırlar, bu günlərdə daha bir Qarabağ qazisi də canına qıydı, intihar elədi. Deməli, pensionerlər pensiyadan məhrum olur, işsizlər işsizliyi müavinət ala bilmir və hökumət bu problemləri həll eləmək əvəzinə şov göstərir. Vaxtaşırı gedib indi Qarabağda hansısa obyektlərin açılışını eləmək, bünövrəsini atmaq. Yəni, həqiqi işi görə bilməyib, normal ölkələrdə bələdiyyənin görməli olduğu işlərlə gözə kül üfürmək. Budur siyasət. Dünyanın heç yerində prezidentlər gedib məktəblərin bünövrəsini atmaqla məşğul olmur. Yol tikintisi ilə məşğul olmur. Bunu bir qayda olaraq yerli bələdiyyələr, meriyalar edir. Dünyanın prezidentləri, inkişaf eləmiş ölkələrin rəhbərləri siyasət müəyyənləşdirir. Ölkənin inkişafının strateji xəttini müəyyənləşdirir. Amma Azərbaycan hakimiyyəti axın bu sahələrdə kasaddır. Hansı siyasi inkişaf perspektivini müəyyənləşdirəcək? Azərbaycanın müstəqil şəkildə dırnaq arası özünün suveren diktaturasını qurmağı əsaslandıracaq. Ona görə də bax belə işlərlə həm də gözə kül üfürürlər. İnkişaf, xalqa xidmət görüntüsü yaradırlar. Və bu vasitələrlə çalışırlar ki, öz işsizliklərini və bacarıqsızlıqlarını kompensasiya eləsinlər. Üstəlik də xalqa minnət qoysunlar ki, görün regionlarda necə bir kongres mərkəzi çıxmışıq, heç bir ölkənin yoxdur, dəqiq Ermənistanın yoxdur, heç Gürcistanın da yoxdur. Çünki heç kim belə mənasız şeyə bu qədər pul xərcləmir.